Salam, iqtisadiyyat xəbərləri ilə tanış olun. 2014-cü ildə Azərbaycanda istehlakçıların tələbatının ödənilməsi məqsədi ilə ölkə bazarlarında satılmış əmtəə və xidmətlərin həcmi 2013-cü ilə müqayisədə 9,5% artıb. İstehlak bazarı üzrə ümumi artımın 76,1% ticarət, 23,9% xidmət fəaliyyətinin hesabına yaranıb. Özəl təsərrüfat subyektlərində satılmış əmtəələrin və göstərilmiş xidmətlərin ümumi həcmi əvvəlki ilin səviyyəsini 10% üstələyib.